salavat deyil. Çünki içində edilən dualar o iki salavata görə qəbul olacaq. Çünki salavat yeganə mütləq qəbul olmansa duadır. Mütləq qəbul olur. İkisinin arasında dua eləsən, Allah deyir, əvvəlin qəbul edib, axırın qəbul edib, ortasını saxlamasın. Həm də mənası budur ki, Peyğəmbər, Ali Peyğəmbərlə namazı bərəkətli elə, namazın bərəkətli olsun. İmamzadələrin ziyarətinə getmək, təkid olunub qeyibdir. Azərbaycanımızda nə qədər imamzadəsi var? Mən özüm özümə deyirəm, bir də adama demirəm, nə qədər tərbiyyəsizlik edirəm, mən aidil də bir də gedirəm, həkimə xanı ziyarət edəm. Necə olur bu? Sən imam bilirsən, imamın yadigarı var orada. İmamın yadigarı var, yayın ki, bülbülədə imamzadə, İmam Muhammed. İmam Musa Kazım Aleyhisselamın oğlu Gəncədə, İmam Muhammed Baqir Aleyhisselamın oğlu Bərdədə, İsmail ibn Muhammed, İmam Muhammed Baqir Aleyhisselamın oğlu İmamzadələr beyinəti təzələmək sayılır. Gedəsən, qeyb dövründə ziyarətə birinci imamı dua edəsən, sonra möminləri dua edəsən, sonra da özü dua edəsən. Hədis belədir. Qeyb dövründə müstəhəb əməlləri hədiyə edəsən dövrünün imamına. Sən demişsən orada və sən bibli qədəməsin bilmiyim də kəmə Əl-Hüseyn və Əshab-ül-Hüseyn mənim qədəmlərini İmam Hüseynlə və İmam Hüseynin sahabələri ilə sabit saxla. O İmam Hüseynin sahabələri necə adamlardır? Gələk onların özəlliklərin özümə yükləyəsən. Bu sözü boş-boşuna demirsən axı. Dediyimi başa düşürmək istəyirsənsə, dediyimin mənası budur, mən o sahabələr necə edirlər, necə yaşayırlar, necə hərəkət edirlər, necə addım atıb, onu özümə yükləyim, özüm də elə olum. Bu deməyin mənası, bəzələsi budur. Mərhum Əhməd Abadi o qədər hədis qeyd edir ki, ev dövründə imamzadələri ziyarət edilməyin zəruriliyi haqqında. Kərbəlaya gedəcəksiniz, ay müminlər, inşallah. İnşallah. Ya indi gedəcəksiniz, ya başqa vaxt gedəcəksiniz, ya... Deyim, hər addım ki, atacam, fərəc qəsdi ilə atıb. İnşallah. Evində evindən çıxmamış addımlarını saymağa başlayıb, hesabı işləyib. Elə məclisə gələndə. Evində bir dənə diyan qapının ağzında İmam Zaman ağayı salam verir. Çıxmamış, ay əlbəyini gidənlər. Çoxsa mənə də bir dənə deyim, mənə də bir şey yazılsa. Evimizin qapısının ağzından çıxmamış. Bir dənə diyan bir dənə salam aleykə, ya sahibə salam. İndidən itibarən aqdının hər bir aqdınları sənin zuhurun üçün, sənin zuhurun üçün, fərəc üçün qəsd edir. Amin. Mənə Allah nə sahib edirsən, mən onları sənə hədiyə edir. Nə savab verəcəksə Allah mənə bu aqdıma görə. Bilirsiniz də, ən aşağı savab bir həc yazdır, bir ürünə, bir günahsibinə bir savab yazdır. Ən aşağısıdır. İmam Zaman ağanı dua et. İndi o cür addım atandan sonra get gör necə nurani gedəcəksən. Get necə nurani ziyaret edəcəksən. Hər şeyə fikir verəcəksən. Hər şey. Birinci əsəblər və fikir verəcəksən. Sonra gözbə, qulaqbə, dilbə, əlbə, ayaqbə fikir verəcəksən. Gör necə nurani gedəcəksən. Mikyadur məkarimdə İmam Zaman ağanı dua eləməyin 95 faydası yazdı. Bir dənəsini deyim sizə. İmam Zaman ağanı hər kəs dua eləsə, Mikyadur məqamı məhdi 124.000 peyğəmbərin çəkdiyi zəhmətlərə şərik hesab olunur. Allahu Ekber. İmam Zaman ağanı dua eləməyin faydalarından. İşə gedəndə İmam Zaman ağanı ziyarət edib sonra gedəsən. Burada bir qardaş iştirak edir, onun sözü mənim dünya ahirət yadından çıxmaz ki, bir dəfə mənə dedi ki, evə çörək alanda İmam Zaman ağanın adından alınan ki, evdəklər İmam Zaman çörəyiniz. Dünya ahirət, qorxu qulağında sırğa heç vaxt yadını geçirmiz. Səhər işə gedəndə İmam Zaman ağanı salamlayasan, ziyarət edirsən, sonra gedəsən. Həzrət Öhüccəti. Əllamın hədisi böyükdən hədis nəqlidir. Bir peyğəmbər zamanında bir dənə cavan vardı. Hər gün işə gedəndə gəlirdi Diyanlı Dəlil Salam qapısında. Həzrət evdən çıxanda baxırdı Həzrətə. Salam verdi, sonra gedirdi işə. Bir dəfə ağa evdən tez çıxmışdı. Zöhrə qədər Diyanlı ağanı gözlədi ki, açıq gələr. Görənəm, ondan sonra gedərəm işimi dalınca. Axşam sahabələr gəldilər, məcəsə indi danışırlar da, məsələn, mənim bu gün bu qədər qazancım oldu, dedi, mənim bu qədər qazancım oldu falan. Peyğəmbər qayıtdı, dedi ki, bugün ən çox qazancı olan babacan qazancı.
Dedilər, niyə? Dedi, bu hər gün əmim oğlunu görməmiş işə getmir. Bugün əmim oğlu evdən tez çıxmışdı, zöhrə qədər gözlədi, sonra getdi işə. Qazancı az olur, amma maddi qazancı az olur, mənəvi qazancı çox-çox yuxarı. İmama salam verəsən, gedəsən. Məhərrəm səfər aydı məsələn.